Salam müəllimlər, hər vaxtınız xeyir. Bugün sizinlə 21-ci əsr bacarıqlarını, yəni kompetensiyaları təkrar etmiş olacağıq. Birinci savadlıq kompetensiyası nədir? Bu haqda məlumat verim. İndi kitab cümlələrini özünüz də baxa bilərsiniz. Savadlıq kompetensiyası deyəndə yazılı şifahi şəkildə təqdim olan informasiyanı, məlumatı, fikirləri, onu anlamaq, onu əlaqələndirmək, yəni müxtəlif formada ötürmək bacarığıdır, dərk etmək bacarığıdır. Bu kompetensiya insanlarda ünsiyyətdir, əməkdaşlıqdır, müstəqil öyrənmə bacarıqlarını inkişaf elətdirir. Yəni, hər bir şagirddə belə şagirdlərdə zəngin lüğət ehtiyatı olur, sonra qrammatikanı, yəni burada dəyərlərdir, bacarıqlardır, yəni məlumat çoxdur, amma əsasən onları yadda saxlayaq ki, savadlı insan oxuduğunu dərk edir, oxuduğunu qarşı tərəfə ötürə bilir, yəni oxuduğunu, necə deyim, dərk edərək anlada bilir, başa sala bilir, yəni öz fikirlərini dilə gətirməyi bacarır. Belə insanlar, yəni kitab oxumağı, mütaliə etməyi, yəni hər tərəfli insan olur da, savadlı insan. Yəni danışanda deyirik ki, filankəs çox savadlıdır, danışığından bəlli olur. Yəni hər şeydən başa çıxır savadlı, yəni savadlı kompetensiyası olan insan. İkinci isə çox dil bilmək kompetensiyasında isə burada düzdür, ünsiyyət, əməkdaşlıq bacarıqlarını inkişaf elətdirir. Həmçinin də ki, müxtəlif dillərdir burada. Yəni çox dil bilmək kompetensiyası odur ki, müxtəlif dillər bilmək bacarığını özündə əks etdirir. İndi burada savadlıq kompetensiyası ilə çox dil bilmək kompetensiyasını bəzən qarışdırılır testdə, amma savadlıqda bilin ki, öz dilimizə meyillidir, öz dilimizin lüğət tərkibi, yəni bilir, qrammatikasını bilir, yəni mükəmməl şəkildə danışır, fikrini çatdıra bilir öz dilimizdə. Amma çox dil bilmək kompetensiyasında isə öz dilimizlə bərabər digər dillərin də, yəni qrammatikasıdır, lüğətidir, məsələn, başqa xalqların mədəniyyəti haqqında məlumatlı olur. Çünki yəni müxtəlif dillər haqqında, daha doğrusu başqa xalqların dilləri haqqında məlumatlı olur. Yəni burada başqa dillər nəzərdə tutulur. Üçüncü kompetensiya isə riyazi, elmi, texnoloji, mühəndislik kompetensiyası. Riyazi kompetensiya deyəndə riyazi təfəkkürə əsaslanır, riyazi biliklər özündə əks etdirir. Burada açar söz olaraq, yəni arqumentlərdir, sonra qrafikdir. Yəni, riyazi bilikləri özündə əks etdirir. Bir problemi həll etmək üçün riyazi bilikləri tətbiq etmək, yəni gündəlik həyatımızda da biz bunu istifadə edirik. Diaqramlardır, qrafiklərdir, modellərdir. Bunlar riyazi kompetensiyadır. Elmi kompetensiya dedikdə məndən təbiət elmləri, yəni daha çox testlərdə qarşımıza elə çıxır. Elmlə bağlı olan suallar, bax, burada da ki, təbiətdə, həyatda baş verən müxtəlif prosesləri izah etmək, təhlil etmək, yəni ondan istifadə etmək bacarığıdır. Yəni, elmi kompetensiya elmlə bağlı olur. Texnoloji mühəndislik kompetensiyası isə texnologiyanı bilməlidir. Yəni, onu işimizdə tətbiq etməyə nəzərdə tutulur. Burada da elmin, texnologiyanın, texnikanın, insan fəaliyyətini, təsirini anlamaq kimi məsələlər öz əksini tapır. Və dördüncü kompetensiya rəqəmsal savadlıq kompetensiyasıdır ki, yəni kompüterdən, misal üçün deyirəm də, yəni kompüterdə nəyisə yazmaq bacarığıdır, rəqəmsal alətlərin xüsusiyyətlərini bilməkdir, kompüterdən səmərəli istifadə etməkdir. Bu da yəni rəqəmsalla bağlı olan, telefon, planşetlərlə, kompüterlə bağlı olan, məsələn, süni intellektdir, robotlardır, yəni bunların qarşılıqlı əlaqəsini bilməkdir, texnologiyadan düzgün istifadə etməkdir, hətta onun xüsusiyyətlərini bilmək belə aid olur rəqəmsal savadlılığa. Beşinci isə şəxsi sosial öyrənmə kompetensiyasıdır ki, yəni burada daha çox öz sözü var. Çünki şəxsi deyir axı, öz sözü, özü haqqında düşünmək, özü haqqında məlumatlı olmaq, özünün zəif güclü tərəflərini bilmək, emosiyalarını idarə etmək, yəni bir növ metakognitiv biliyindən istifadə etmiş olur burada şagird. Gələcəyə yönəlik planlar qurmaq, öz karyerasını düşünmək, qurmaq, yəni burada öz sözü var, özünlə əlaqəli testlərdə də tapmaq çox asandır. Və burada sosial da var ki, sosial isə yəni, sənin sosial öhdəliklərin nəzərdə tutulur ki, hər hansı, misal üçün, xeyriyyətçilik bir layihəsinə qoşulmusunuz. Orada sizin özünüzün üzərinizə düşən sosial öhdəliklər var ki, bu da aiddir şəxsi sosial öyrənmə kompetensiyasına. Yəni, bu metakognitiv bilikdir, həmçinin fərd daxili, intellektdir, həmçinin də introvert şəxsiyyət tipinə aid olan şəxslərdə buna aiddir. Sonra 6-cı fəal vətəndaş mövqeyi kompetensiyası isə, yəni bu məsuliyyətli bir vətəndaş kimi davranmaq bacarığıdır.
Burada isə açar söz olaraq məsələn cəmiyyətin həyatında baş verən hadisələrə maraqlıdır. Yəni bir insanda əgər fəal vətəndaş səriştəsi varsa, bacarığı formalaşıbsa, o cəmiyyətimizin həyatında, dövlətimizin, ölkəmizin həyatında baş verən yeniliklərə, hadisələrə maraqlıdır. Yəni ondan biganə qalmır. Misal üçün ki, deyək ki, cəmiyyətdə hər hansı bir hadisə baş veribsə, onu qabardırlar, onun haqqında fikir irəli sürürlər, onu həll etmək üçün təkliflər edirlər. Yəni bir növ fəallıq, cəmiyyətin həyatında bir fəal, aktiv insan kimi düşünərək, burada tolerantlıq da var. Tolerantlıq hissi də var. Demək, bu da tolerantlıq və fəal vətəndaş mövqeyinə aiddir. Sonra 7-ci isə sahibkarlıq kompetensiyasıdır ki, sahibkarlıq odur ki, başqalarının belə deyək, sahibkarlıq kompetensiyasında olan insan, yəni iş qurmaq bacarığı olur. Sahibkardır da, yəni iş qurmaq bacarığı olur, liderlik bacarığı olur, sonra problem həll etmə, yaradıcı təfəkkürə sahib olur, sonra maliyyə savadlılığı olur belə insanlarda, təkliflər etmək, təşəbbüs göstərmək, bir plan, bir ideya irəli sürmək. Məsələn, şirkət sahibidirsə, şirkətini irəli getmək üçün, deyək ki, xaricdən hər hansı bir texnologiyalar gətirir, yenilik eləyir, yəni sahibkardır. Bu bacarıqları olmalıdır. Daha sonra 8-ci isə mədəni məlumatlılıq, özünü ifadə etmək kompetensiyası isə mədəni məlumatlılıq demək məndən özünü ifadə etmək kompetensiyası, özünün və başqalarının mədəniyyəti haqqında məlumatlı olmaq, həm mədəniyyətinə, həm belə deyək də, tarixi mədəniyyəti və yaxud incəsənət mədəniyyəti fərqi yoxdur. Yəni, o digər xalqların, başqa mədəniyyətlər haqqında məlumatlı olmaqdır. Deyir, həm mədəni məlumatlı, bir də özünü ifadə etmək kompetensiyası. Bax, burada da tolerantlıq var ki, başqa xalqların mədəniyyətinə tolerant olur, başqa xalqların mədəniyyətlərinə hörmət hissi olur. Sonra fikirləri müxtəlif mədəniyyətlərə uyğun şəkildə ifadə etməkdir. Demək, fəal vətəndaş mövqeyində də tolerantlıq oldu. Düşünün ki, yəni biz öz ölkəmizdə tolerantıq. Bir də var ki, öz ölkəmizdə yaşayan insanlarla da. Bir də var ki, mədəni məlumatlıqda tolerantlıq, yəni müxtəlif xalqların mədəniyyətlərinə qarşı tolerant olmaq. Burada adətən mədəniyyətlərdən danışılır.